Axı mən ki, mənə pislik eləmişəm. Açın nə olur, mən nə qələt eləmişdim ki, Allah da ala mənim başıma boyun açsın. Nə olur axı, yeyin? Mən ölüm, mən bir adamı toğla daşatmışam, bir adamın pişiyinə brız demişəm. Bəs onda Allah da ala mənim başıma niyə boyun açsın? Danış görək, nə olur bu? Deyiləsi dərddə ora kişilər, danışılası dərddə öyrək, bir yıxıldı. Qurban dayı, qurban dayı. Fəlakət üz verim, qurban dayı. Fəlakət üz verim, qurban dayı, fəlakət. Nə olub, aylo xəbər? Nefçin üzdü. Nefçin odan günü var ki, latoku apardılar. Mirisiyə. Ax, insana qarından başqa baş da gərəkdir, amma dolu baş, qalava. Qalava məndə nə qədər istəyirsən, qurban dayı. Anamın qəbri üçün günah məndə deyil. Bütün günahlar Mustafadadır. Xata oldu, dedim ki, bu latokdan iki dəqiqə müğayət ol. Hansı Mustafa? Qonşumuz Mustafa. Nə olar? Borcu borcunun sağlığını istəyir. Mən onun əyli ayaqlarından raqatqa düzəltməsəm, heç atamın oğlu deyirəm.